Bismillahir-Rahmanir-Rahim. Başlayan və mərhəban Allahın adı ilə hər birinizə salamlayıram əziz tamaşaçılarımız. Hoş gördüyü sizləri, xoşbəxt həyat verişində. Yenə həmişə olduğu kimi, eyni vaxtda, eyni zamanda sizlərin evinin qonağıyam. Mən Zeynəb Nağıyevanın təqdimatında Xoşbəxt Həyat proqramına baxırsınız. Əziz izləyicilərimiz, çox uzatmadan, vaxtı keçirtmədən istərdim ki, bugünkü layihəçi qonağımızı sizə təqdim etmək istəyirəm. Bugünkü layihəçi qonağımız Nağıyeva Korsar xanımdadır. Salam Gosxan. Aleykum salam. Hoş gəlmisiz verlişimizə. Studiyamıza təşəkkür, təşəkkür edirəm. edirəm. Biz keçən verlişlərdə bir ə, bəzi ailəvdə vəfadarlıq haqqında danışmışdıq və Əm. bir neçə noksanlar var idi ki, onları aradan ə, necə aparmaq lazımdır? Onlar haqqında danışmışdıq. İstərdik ki, bu gün bir izləyicimizin bir sualı ilə verlişimizə davam edək. Bir izləyicimiz bizə yazır ki, O, biz ömür boyu xanım Zəhradan oxuyuruq, hədislərdən oxuyuruq. İstəyirik ki, bənziyə xanım Zəhrayə. Bəs nə üçün bənzəyə bilmirik? Bunun səbəbini sizdən soruşmaq e, istəyirəm. Bismillahir-Rahmanir-Rahim və böyünəstəyin, ilk növbədə dəyərli tamaşaçılara salamlayıram və dərin təşəkkürümü bildirirəm ki, sual göndəriblər, maraqlanıblar və ümumiyyətlə bizim Keçmiş proqramlarda danışdığımız mövzu ilə də əlaqəsi var bu sualın ki, biz qeyd etmişdik ki, ümumilikdə bizə tapşırılan əmanətlərə xəyanət edirik Aynen. deyə, belə deyək ki, sahib çıxa bilmirik deyə həyatımızda bəzi şeylər düzgün getmir. Yəni söhbət inanc nöqteyi-nəzərdən, İslam nəzərindən gedir. Ola bilər ki, insanların nəzərində Bəzi şeylər başqacür görsənir, düzgün görsənir hər şey, amma İslam nöqteyi-nəzərindən bu qeyri-düzgündür. Şəri cəhətdən qeyri-düzgündür. Bu sualda həqiqətən də, yəni çox geniş bir cavabı olan bir sualdır. Çünki birincisi xanım Fatimə ez-Zəhra-dan gedir söhbət, sualda deyir, biz istəyirik xanıma bənzəyək, amma nə üçün bənzəyə bilmirik? Ə, əvvəla Xanım Fatimə Zəhra'nın kimliyi barəsində danışmaq bizim kimi adi şəxslərə çox yəni çətindir. İkinci növbədə həqiqətə də Zeynəb xanım bu il, yəni mənim özümə də bu timsalda suallar çox ünvanlanıb. Yəni deyirlər ki, artıq biz tamaşaçıların əksəriyyəti bu sözü deyir ki, biz artıq məsələn məclislərdə və yaxud muzeylərdə sadəcə və sadəcə tarixi eşitməkdən və yaxud da bəli, günah pisti eşitməkdən yorulmuşuq və istəyirik artıq o pis olan günahdan uzaq durmağın yollarını bilək. Nəcür etməliyik ki, uzaq duraq? Və yaxud da görürsüz, tamaşaçının sualında da vurğulanır, deyir ki, biz bir ömür oxuyuruq və mütaliə ediriyik, xanıma bənzəmək istəyirik, amma nə üçün bənzəyə bilmirik? Əvvəla Burda ilk araşdırılası nöqtə budur ki, xanım Fatime Zəhra barəsində. Əgər biz araşdırsaq, ə, əvvəla biz sual verməliyi birinci ki, biz xanım Fatime Zəhra kimi ola bilərik yoxsa yox? Uh -huh. Bu birinci sualdır. Ə, və cavabı da bundan ibarətdir ki, biz xanım Fatime Zəhra kimi o, yəni o məqamda ola bilmərik. Lakin xanıma bənzəyə bilərik. Necə ki, bizim tarixdə 14 məsumdan qeyri şəxslər olub ki, Bunlara misal kimi biz Hz. Əbülfəzi və Hz. Məsuməni və xodda digər Əhləbeytlə bağı olan şəxsləri, Hz. Əli Əkbəri məsələn götürə bilərik. Bir az daha uzaqlaşsaq, Salman Farsi kimi şəxsləri, Əbazər kimi şəxsləri biz nümunə götürə bilərik ki, bəli, onlar ə, yəni qəti məsum deyildilər, amma Əhləbeytin yolu ilə gedirdilər və Əhləbeytə bənzəyən, çox bənzəyən şəxslər idi. Və burdan bizim üçün bir qığılcım yaranır. Yəni ümid yeri yaranır ki, bəli, bu söz düzgün deyil ki, insanlar məsələn çox halda danışırlar Əhləbeytdən və sonra deyirlər ki, biz hara Əhləbeytə, biz hara Əhləbeytə bənzəmək hara. Əgər bu mümkünsüz olsaydı, Allah Tala Əhləbeyti bizim üçün bir nümunə və ürgü kimi, hidayət edən kimi gətirməzdi. Peyğəmbərləri Hı. gətirməzdi. Yəni bunları Allah Tala bizim qarşımıza çıxarmaqla bizi hidayət edir. Bizə daim istiqamət verir ki, siz yəni onların xətti ilə getməklə, onların rəftarı, onların dediklərinə riayət etməklə onlara çata bilərsiz. Onların özü kimi olmasazda onlara çata bilərsiz. Yəni uzun sözün qısası Zeynəb xanım, yol bağlı deyil. Yol hər bir şəxs üçün açıqdır. Sadəcə o yolu getməyin qaydaları Bələdiyyəki yol hərəkəti qaydalarına riayət etmək, misal gətirsək, bu kimi şeylərə əməl etmək lazımdır. İkinci növbədə ki, bizim müşkülümüz hardadır? Bizim problemimiz hardadır? Nöqsan hardadır ki, bəs biz bənzəyə bilmirik. Şeytan bir məqamdan çox gözəl istifadə edir. O da bu məqamdır ki, biz əhləbeytlə əksər halda özümüzü müqayisə edirik və hətta deyək ki, əhləbeytdən biraz daha aşağı gəlsək alimlər deyək, ariflər deyək. Biz onlarla özümüzü həmişə müqayisə edirik, həyatımızı müqayisə edirik. Halbuki bu bizim bizim məsələn məqamımız baxımından, bizim olduğumuz mərtəbə baxımından düzgün deyil və şeytana çox kömək edir. Nə üçün Zeynəb xanım? Məsələn, biz hər hansı səhv addım atırıq, dərhal özümüzü Əhləbeytlə müqayisə edirik. Və görürük ki, yox, Əhləbeyt bu işi görməzdi. Mən isə belə məsələn çirkab içində, yəni bu günahı etdim falan və sonra başlayırıq şeytan öz işini burada görür, başlayır müqayisə. Hı. Müqayisədən sonra başlayır dərhal naümüddik. Yəni insan bir şeyi görəndə ki, çox yuxarıdadır, Əl, Əl çatmaz görəndə artıq orada başlayır naümidliyi insanda. Şeytan bilirik də ya insanı çox naümid edir, yolundan saxlayır, ya da insanı çox arxeyin edir. Şeytanın 2 vasitəsi var. Ya naümid edir, ya da çox arxeyin edir. Naümid edəndə insan artıq cəhd etmir ki, çalışsın, düzəlsin. Hı -hı. Onsuzda, Bəli yəni, mənim. Arxeyin edəndə bə. də insan yenə də cəhd etmir. Elə deyir zamanı var, hələ var. Sabah edərəm. Birsü gün edərəm. Yəni bu kimi işlərlə bizi öz hədəfimizdən uzaqlaşdırır. <coughs> Amma sual yaransa ki, tamaşaçılarda, yaxşı. Bəs biz müqayisə etmək, onda nə edək? Nə etmək məsələsinə gələndə isə ə, ilk iş budur ki, nümunə götürək müqayisə etmirik, amma nümunə götürəyik. Yəni əl çatmazdı görməyək ki, yox mümkün deyil. Çünki əgər mümkün olmasaydı və Əhləbeyt bizə göstərişləri ki, verir. Quran ki, bizə deyir ki, insan mələklərdən də üstün məqamlara yetişə bilər. Onda Allahın dediyi ilə uyğun gəlməzdi. Allahın ədaləti ilə uyğun gəlməzdi. Bu onu göstərir ki, biz yenə də düzgün çıxarış etmirik. Yəni biz müqayisə etməməliyik, amma hər addımımızda, hər işimizdə Əhlibeytdən nümunə götürməliyik. Yəni indi səhv etdim, düzdür, xəta etdim. Amma xəta etdimisi o demək deyil ki, bu sondur. Mən gələn dəfə daha bunu təkrar etməyəcəm. Baxacam ki, Əhlibeyt hansı addımı atıbsa, mən də o yolla getməyə çalışacağam. O addımı atmağa çalışacağam. Və bu da nəyə qayıdır Zeynəb xanım? başda qayıdır yenə də bizim dinimizin şəriətinə. Və dəfələrlə təkrar etdiyimiz bir mövzudur ki, indi hətta tərcümələrə də baxanda baxırıq ki, kitablar sırasında irfani kitablar, zikirlər daha çox tərcümə olunur nəinki, məsələn, insana öyrədici şeylər. İnsanlar gəlir birdən-birdən Behcət Ağa'nın həyatını oxuyurlar və istəyirlər ki, Behcət Ağa kimi olsunlar. Çünki məqam baxımından çox fərq var. Gəlinlər Behçə Tağanın addımlarını atmak istədilər, onun zikirlərini deyirlər, aha baxılırsa bu bəs niyə alınmadı? Niyə düşə bilmədim? Niyə məqam əldə edə bilmədim? Ona görə ki, sənin hal-hazırda məqamın ondan çox fərqlidir. Və sən özünün vəzifələrinlə irəli getməlisən. Nəinki ona məqama çatmaq üçün. Bəli. Məsələn Behçə Tağanın özünə yaxınlaşıb çoxları sual verəndə cavabında deyirlər ki, necə edək kemalata çataq? Deyir ki, bildiklərinizə əməl edin. Bildiklərinizə əməl edin, günahdan çekinün, vacibləri icra edin. Əsasən də namazı, yəni tövsiyə edir ki, namazı əvvəl vaxtında qılın, diqqət yetirin namazınıza. Yəni orada qeyri-adi bir şey göstəriş vermir. Amma daha Behcətağa namazı hansı şəkildə qılırdı, hər dəfə qunutda nə şəkildə yalvarışla ağlıyırdı hansı addımları atırdı, onun artıq mənimlə heç bir əlaqəsi və rabitəsi yoxdur. Ola bilsin ki, mən bir gün öz vəzifəmə əməl edərək sürətlə onun məqamına doğru addım atım. Amma hal-hazırda mənim vəzifəm nədən ibarətdir? Yəni birinci müşkül burdadır Zeynəb xanım. Müqayisə və nağımüt olmaq müqayisə və nağıl ümid olmaq və yaxud da bəzən də əksi olur Zeynəb xanım. Bəzən də biz həmin o namazlar ki, məsələn, böyük alimlərimiz, ariflərimiz qılırdılar, ə, həmin addımlar ki, edirdilər, atırdılar. Onlardan 1-2 dəfə etdiyimiz zaman elə düşünürük, arxeyinləşirik, elə düşünürük ki, artıq biz islah olmuşuq. Bəli. Və qəfilətə düşürük. Bu özü də bir ə, digər bir Şeytan üçün fürsətdir ki, insanı geri atır. Mm -hmm. Bu ilk ilkin mərhələ idi. İkinci mərhələ nədən ibarətdir? Biz insanların ümumiyyətlə necə ki, cisminin hansısa bir şeylərə, məsələn, dəmə ehtiyacı var, qana ehtiyacı var, vitaminlərə ehtiyacı var cismin. Eləcə də bizim ruhumuzun da, mənəviyyatımızın da bunlara ehtiyacı var. İnsanların əksəriyyəti öz cisminə yetişirlər. Yəni cisminə, cisminin qayğısına qalırlar. Yaxşı şəraitdə yaşayım, isti geyinim soyuqda və yaxud isti havada sərin geyinim ki, mənə ürəyim sıxılmasın və illə xır. Yəni araşdırsaq çox şeylər var. Hətta zahiri gözəlliyə belə, məsələn, elə xanımlarla rastlaşa bilərik ki, cəmiyyətdə ə ya bu bəlkə də tamaşaçılara qəribə gələr amma həqiqətdə mövcuddur indiki zamanda. Elə xanımlarla rastlaşa bilərsiniz ki, bir evin pulunu xərcl edib ki, maddi baxımdan öz zahirini canlandırırsın. Müxtəlif yəni plastik əməliyyatlara müraciət edir. Saç düzümünü, bədən standartlarını çalışır ki, elə etsin ki, ideal bir vücuda malik olsun. Hı -hı. Amma insanların əksəriyyəti razı deyil ki, bir ev məbləğində pul xərcləsincə onun mənəviyyatı irəli getsin. Amma həm də istəyir ki, irəli getsin.